alardan biri digərinin 4 mislindən 20 dərəcə çoxdur. Biri alfadır, digər də 4 alfa + 20-dir. Uyğun tərəfləri parallel olan bucaqlar ya bir-birinə bərabərdir ya da cəmi 180 dərəcədir. Burada bir-birinə bərabər olmadığına görə deməli cəmi 180 dərəcədir. 5 alfa = 160, alfa = 32 dərəcə. Bizdən sonra kiçik bucağı tapın. Zaten də 32-dir, qutardı getdi. 29 deyir ki, m və n qarşılıqlı sadə ədədləri üçün. Gəlin m və yəni 6-nı və 3-ü çıxardaq əbovəqub qarşısına. 6 çıxarsın əkob mn olacaq. Bu da bərabərdir 80 vurulsun 3 vurulsun əbob mn olacaq. Qarşılıqlı sadə olduğuna görə bu elə mn-rin hasilinə bərabərdir. Qarşılıqlı sadə olduğuna görə bu əbov belə 1-ə bərabərdir. Və salam. 6 mn bərabərdir 80 x 3-dürsə Yəni 240dursa, deməli n vraq n hasil nəyə bərabər olacaq 40-a. Diren plusuncən ən kiçik ən az neçə olar? Bu 1-lə 40-da ola bilər, 5-lə 8-də ola bilər. Bizdən qarşılıq sadə dediyinə görə 140 və 58 yazdıq. Cəmin ən kiçik qiyməti də ancaq bunlarda olacaq. Neçə? 13 olacaq təbii ki, 5-lə 8 olsa. Növbəti sual 30 nömrəli sual və bu da çox maraqlı, sadə bir sualdır, amma düşündürücü qəşəy sualdır. Deyir ki, PBY-ni tapın. Deməli nə yazarıq burada müəllimlər? Əvvəla burada baxırıq ki, CE nədir? ABC üçcağının təməbələnədir. Və CE təməbələndir, həm də ADC-nin də təməbələndir, düzdürmü? Və həmçinin də ADC-nin təməbələnə olmaqla bərabər ADC-nin təmrələnməklə bərabər, həm də onun hündürlüyüdür. Belə çıxır ki, bu da həm də mediandır. Belə çıxır ki, ADC nəticə bərabər yanlıdır. ADC bərabər yanlı olacaq. Yəni DC necə olacaq? 24-ə bərabər. Bu öz yerində. Düzdürmü? Təbii ki. Və sonra burdan da başa düşürük. İndi baxıram üçbucaq AYD. Üçbucaq AYD-də də yenə də baxın Təpədən çəkilmiş bir dənə hündürlük həm də median olub. Düzdürmü? Deməli bu da bərabərlik imiş. Deməli YDS də bərabərdir 12 imiş. Düzdür? Bu da belə. Gəl indi BC-ni axtaraq. İndi yekun ABC üçcəyinə təmbranın xassəsini tətbiq eləsək. 24-ün 12-yə nisbəti neçədir? 2. Deməli BC-nin də 17-yə nisbəti 2 olmalıdır. Normalda. Yəni 24-ün 12-yə nisbəti olacaqdı, düzdürmü? BC neçə olacaq? 34. Və salam. Bu da cəmi 34 səf -cə, burası qalacaq neçə? 10-a bərabər. Düzdürmü? Və salam. Deməli bu üçbucağın perimetri neçə olacaq? 17 + 12 + 10 = 39 olacaq. Cavab C variantı. Və salam. Növbəti sual 31 nömrəli sual. Şərtdə bizə verib ki, f 3 - x = x + 2 / x olarsa və j - 1 j - 1